Bugün Milliyetçi Gənclər Təşkilatının bir grup üzvü Rusiyanın Azərbaycandakı səhvliyi önüne toplaşıblar. Onlar Rusiya təyyarələrinin Suriyadakı Türkmen kəndləri bombardman etməsinə etirazlarını bildiriblər. Təşkilatın üzvləri səhvliyə etiraz qətnaməsi də təqdim ediblər. Deməli, bir gün Milliyetçi Gənclər Təşkilatı olarak gəlmişik Rusiya səhvliyinə etiraz qətnaməmizi verək. Bildiyiniz kimi 19-20 noyabr tarixləri arasında Rusiya Suriyada antiterror əməliyyatları adı altında Türkmen kəndləri bombalamışdı. Biz də Milliyetçi Gənclər Təşkilatı olarak gəlmişik Rusiya səfirliyinə etiraz qətnaməmizi verək. Milliyetçi Gənclər Təşkilatı İdarə Heyətinin üzvü Müşfiq Əliyev deyir ki, əgər gələcəkdə soydaşlarımıza, sivil insanlara qarşı belə hərəkətlər təkrarlanarsa, yenə sivil etirazımızı bildirəcəyik.